Şöyle deməli 18-ci əsrin ortalarından 19-cu əsrin birinci rübü daxil olmaqla, birinci rübün sonlarına qədər Azərbaycanda xanlıqlar dövrüdür. Ümumiyyətlə, xanlıqlar dövrü feodal dağınıqlığı dövrü deməkdir, həm də xanlıqların yaranması amma Azərbaycanın bir formada, xanlıqlar formasında müstəqilliyini bərpa etməsi deməkdir. Ona görə xanlıqlar müstəqil dövlətlər sayılırlar. Onların hər birisi ayrıca müstəqil siyasət yeridə bilirdi və xanlıqların yaranması bizim dövlət müstəqilliyimizin bərpası deməkdir. Xanlıqların yaranma səbəbləri hakimiyyət uğrunda gedən mübarizə, mərkəzi hakimiyyətin olmaması, feodal pərakəndəliyi, natural təsərrüfatın mövcudluğu və digər səbəblərdən ibarətdir. Azərbaycanın cənub xanlıqlarını izah edəcəm mən sizə. Azərbaycanın cənubunda ən güclü, ən böyük xanlıq Urmiya xanlığı idi. Urmiya xanlığının əsasını Fətəli xan Əfşar qoymuşdu. Fətəli xan Əfşar həm Azərbaycan, həm də İran uğrunda, yəni şah taxtı uğrunda mübarizə aparırdı. Onun müttəfiqləri Xoy hakimi Şahbaz xan idi və Nadirin sərkərdəsi olan Azad xan idi. Rəqibi Kərim xan Zənd və Məhəmməd Həsən xan Qacar idi. Fətəli xan Əfşar Azərbaycanın cənubunda Ərdəbil, Maku və Zəncan çıxılmaqla bütün xanlıqlara tabidir. Təbrizdir, Marağadır, Sərablı və digər xanlıqlara tabidir və öz mərkəzini Təbriz şəhərinə köçürmüşdü. 1759-cu ildə Fətəli xan Əfşar Qarabağ, İrəvan və Şəki xanlıqlarının özünə tabidir. Lakin bu zaman Kərim xan Zənd onun arasında mübarizə qızışır. 1761-ci ildə baş vermiş Qaraçəmən döyüşündə Fətəli xan Əfşar Kərim xan Zəndə məğlub olur. Səbəb nədir? Səbəb Fətəli xan Əfşarın müttəfiqi olan Xoylu Şahbaz xanın Kərim xan Zənd tərəfə keçməsi oldu. Ona görə Fətəli xan məğlub oldu. 1763-cü ildə Kərim xan Zənd Urmiya qalasını tutdu və Urmiya qalasını tutduqdan sonra bu qələbəni qeyd etmək münasibəti ilə öz müttəfiqlərini Şiraza aparır. Öz iqaməti yəni Şirazda yerləşirdi. Şiraz qonaqlığı bu hadisə. Şiraz qonaqlığında iştirak edən xanlar kimlərdir? Naxçıvanlı Hacı xan, Qaradağlı Kazım xan, Qarabağlı İbrahim Xəlil xan, Sərab xanı Əli xan Şəqaqi, bir də Qaradağ xanı Kazım xan. Bunlar Şiraz qonaqlığında iştirak edirlər. Amma Şiraz qonaqlığı istənilən nəticəni vermir. Urmiya xanlığının özü isə hələ xeyli müddət yaşayır. Ən gec ləğv olunan xanlıqlardan birisi budur. Xoy xanlığının banisi Şahbaz xandır. Əhməd xanın dövrü, Şahbaz xan bildiyimiz kimi Şirazda qonaqlıqda idi, o qayıtmır dala. Əhməd xanın dövründə Xoy xanlığı daha da güclənir. Naxçıvan, İrəvan, Təbriz və Qaradağ xanlıqlarını asılı vəziyyətə salsa da, burada möhkəmlənə bilmir. Əhməd xanın ölümündən sonra Xoy xanlığı da zəifləyir. Digər bir xanlıq Təbriz xanlığıdır. Banisi Əmraslan xandır. Hansı ki, 3-cü Samnizi üsyanını yatırmışdı, öz adına pul kəsdirmişdi. Əmraslan xan Ərdəbil və Qaradağ xanlıqlarına tabi edir. Amma özü Urmiya Fətəli xan Əfşardan asılı vəziyyətə düşmüşdü. Ərdəbil xanlığının əsasını Şahsevənli Bədir xan qoyub. Təbriz və Qarabağ xanlıqlarından asılı vəziyyətə düşüb Ərdəbil xanlığı. 1784-cü ildə Qubalı Fətəli xanın hücumuna məruz qalır. Lakin Qubalı Fətəli xan Ərdəbil və ətrafını tutsa da Rusiyanın təzyiqi ilə və Azərbaycan xanlarının təzyiqi ilə geri çəkilməyə məcbur olur. Qaradağ xanlığının banisi Kazım xandır. 1782 Kazım xan sonra həm Şiraz qonaqlığında iştirak edib, həm də 1752-ci ildə Qızılqaya xəyanətində iştirak edib. 1782-ci ildə Xoy və Qarabağ arasında Qaradağ xanlığı bölünərək ləğv edilir. Sərab xanlığının, yəni ilk ləğv edilən xanlıq Qaradağ xanlığıdır, unutmayın. Sərab xanlığının əsasını Əli xan Şəqaqi qoyub, Marağa xanlığının əsasını Əliqulu xan Müqəddəm qoyub, Maku xanlığının əsasını Əhməd xan Bayat qoyub, Zəncan xanlığının əsasını isə Zülfüqar xan qoyub və bu xanlıqların demək olar ki, hər birisi 18-ci əsrin sonlarında Qacarlardan asılı vəziyyətə düşmüşdür.